Prezident İlham Əliyevin Zəngilana səfəri verdiyi mesajlar xüsusi əhəmiyyət kəsb edir. Dövlət başçısı qətiyyətlə qeyd etdi ki, Zəngəzur dəhlizi açılacaq və yollar çəkilir. Prezident qətiyyətlə bu məsələnin üzərində dayandığını göstərir. Ötən həftə Ermənistan baş naziri Nikol Paşinyan Zəngəzura səfər edərək Mehli dəhlizi ilə bağlı yöndəmsiz açıqlama vermişdi. Bu Paşinyana cavab idi. Yeni Sabah.az xəbər verir ki, bunu politoloq Məhəmməd Əsədullahzadə qeyd edib. Politoloqun sözlərinə görə Ermənistana cavabın dövlət başçısı tərəfindən birbaşa sərhəd istiqamətində verilməsi revanşistlər üçün soyuq duş effekti yaradır. İkinci, dövlət başçısı Ermənistana xəbərdarlıq edərək bir də atəş açılacaqsa məhv ediləcək. Bu Zəngəzur istiqamətindən Azərbaycan sərhədçilərinə erməni hərbçilərinin atəş açmasına cavab idi. Qeyd edim ki, Ermənistan baş naziri Zəngəzur istiqamətində silahların alınması barədə göstəriş verib. Çünki növbəti təxribat Azərbaycanın cavabı kəskin olacaq. Bundan sonra Zəngəzurda yaşayan əhali buranı tərk etmiş olar. Bu da Nikol Paşinyan üçün seçki öncəsi çətin bir vəziyyətin yaranmasına səbəb olar. Ermənistan Zəngəzur dəhlizinə mane ola bilməyəcək və bu regional bir layihədir. Bu dəhlizin açılması Türkiyə və Böyük Britaniyanın da maraqlarına cavab verir, deyə Məhəmməd Əsədullahzadə qeyd edib. İkinci Qarabağ müharibəsi zamanı çəkiliş qrupu ilə bölgədə olan CNN, Türk telekanalının müxbiri Fülya Öztürk orada gördüklərindən danışıb. Redaktor.az-ın xəbərinə görə, qəzeti sosial media platformasına müsahibə verən müxbir bildirib ki, qətliamı görə-görə dünyaya göstərmək çox ağır işdir. Mən bu qətliamların dəfələrcə şahidi oldum. Gəncəyə hücum zamanı mən də orada idim, yataqda uzanıb İlham Əliyevin tweetlərini izləyirdim. Elə bu zaman möhkəm bir gürültü səsi gəldi və yatağımdan yerə yıxıldım, deyə jurnalist xatırlayıb. Gəncə şəhərinin raket atəşinə tutulmasından dərhal sonra canlı yayıma çıxan və 6 saat ərzində hadisə yerində çalışan müxbir yaşadıqlarını əsl dəhşət, dinc əhaliyə qarşı edilən bu hücumları isə soyqırım adlandırıb. Xatırladaq ki, vətən müharibəsi zamanı Fülya Öztürk 34 gün ərzində Qarabağ həqiqətlərini dünya ictimaiyyətinə çatdırıb. Cari ilin 27 aprel tarixində Azərbaycan Respublikasının Xarici İşlər Naziri Ceyhun Bayramov və Rusiya Federasiyasının Xarici İşlər Naziri Sergey Lavrov arasında telefon danışığı baş tutub. Xarici İşlər Nazirliyindən Milli Nöqtaza verilən məlumata görə, tərəflər bölgədə hazırda mövcud olan vəziyyəti və üçtərəfli bəyanatların icrası ilə bağlı məsələləri, o cümlədən bölgədə iqtisadi və nəqliyyat əlaqələrinin açılması ilə bağlı üçtərəfli işçi qrupunun fəaliyyətini müzakirə ediblər. Nazirlər həmçinin ikitərəfli əməkdaşlıq gündəliyinə daxil olan məsələlər ətrafında fikir mübadiləsi aparıblar. Azərbaycanda əhalinin 14%-nin vaksin olunması yumşaldılmaların tətbiqi üçün kifayət deyil. Qapanmalar yəqin ki, davam edəcək. İndi ikili mutasiyaya məruz qalan Hindistan ştamı yayılıb və bu ştam kifayət qədər yoluxucudur və xeyli insanda yoluxub. Hindistanda gündə 3000-ə yaxın ölüm halı qeydə alınır və bu da təhlükəli vəziyyətdir. Bununla bağlı karantin qaydaları nəinki yumşaldılmalı, əksinə sərtləşdirilməlidir. Yeni Sabah.az xəbər verir ki, bu sözləri tibb elmləri doktoru Professor Adil Qeybulla bildirib. O bildirib ki, koronavirusa yoluxanların sayındakı azalma bizi qətiyyən sakitləşdirməməlidir. İki qat mutasiyaya məruz qalan B.1617 və B.1618 ştamları yayılıb və bundan həddən artıq təhlükəlidir. Bu dördüncü dalğanın başlamasını istisna etmir. Hindistandakı gündəlik ölüm sayının bu həddə çatması bizi çox narahat edir. Bu onu göstərir ki, epidemiyanın yaxın zamanlarda bitmək ehtimalı yoxdur. Karantin qaydalarına ciddi riayət etməyə davam etməliyik. Sosial şəbəkələrdə və kütləvi informasiya vasitələrində yeni klinikada koronavirus xəstəliyindən müalicə alan xalq artisti Arif Quliyevin xəstəxanadan görüntüləri yayılıb. Yeni klinikadan Qafqaz İnfo-ya verilən məlumata görə, koronavirus xəstələrinin müalicəsi zamanı reanimasiya otağına telefonla giriş qadağandır. Amma xalq artistimizin CPAP aparatına qoşulmuş vəziyyətdə görüntüsünü xəstəxanada çalışan tibb işçisi çəkib və onun nüfuzlu şəxs olduğunu düşünərək paylaşıb. Bununla bağlı həmin əməkdaş ciddi cəzalandırılıb və bunun əməkdaşlara ictimai nüfuzdan asılı olmayaraq hər hansı şəxsin foto və videosunun özünün xəbəri olmadan çəkilməsi və paylaşılmasının qadağan olması barədə xəbərdarlıq edilib, deyə məlumatda qeyd olunur. Sabiq deputat Hüseyin Bala Mirələmov
Məlum video qalmaqalı ilə bağlı yeni açıqlama verib. Yeni Sabah Nöqtəz xəbər verir ki, bu barədə Hüseynbala Mirəlimovla danışan Təzadlar qəzetinin baş redaktoru Asif Mərzili sosial şəbəkədə paylaşım edib. Redaktorun sözlərinə görə Mirəlimov bildirib ki, əslində heç də hamının başa düşdüyü kimi qeyri-əxlaqi hərəkət etməyib, əli ilə xanım köməkçisinə bilməyərəkdən toxunub. İndicə Hüseynbala Mirəlimovla danışdım, bir daha o qalmaqalı hadisəyə dair mövqeyini soruşdum. Bu Facebook istifadəçiləri onu əməlli başlı çaşdırıblar. Hüseynbala müəllim mənə bir resept kağızı göndərdi. Sən demə bir müddət imiş ki, gözündə müalicə alırmış, yəni uzağı görmə pisləşib, eynəksiz ətrafı tor görür. Konfrans zamanı isə o əlini atıb köməkçisindən çıxış mətnini istəyirmiş, əli ilə həmin kağızı axtarırmış. Bu da Mərdimazardan video qeydə alıb, sosial şəbəkələrdə pis mənada yayımlanıb. Məsələ belədir. Xatırladaq ki, Hüseynbala Mirəlimov məlum video yayılandan sonra Neft və Sənaye Universitetindəki kafedra müdürü və Yeni Azərbaycan Partiyasının Xətai rayon təşkilatının sədri vəzifəsindən azad edilib. Eyni zamanda Yeni Azərbaycan Partiyası sıralarından da xaric olunub. Azərbaycan Silahlı Qüvvələri erməni rahiblərinin Dadivanga girişini qadağan edib. Yeni Sabah Nöqtəz erməni mediasına istinadən xəbər verir ki, bu sözləri Müqəddəs Eçməyəcinin rahibi Bagram Melikyan bildirib. Onun sözlərinə görə Azərbaycan hərbçiləri 25 apreldə zəvvarların Dadivanga girməsinə qadağa qoyub. Bəli, məlumatınız doğrudur. Aprelin 25-də Azərbaycan Silahlı Qüvvələrinin nümayəndələri epidemiya bəhanəsi ilə erməni apostol kilsəsinin Artsax yeparxiyasının baş yepiskopu Yepiskop Matriosyan, Yepiskop Britanis Abrahamyan və bir qrup zəvvarın Dadivank ərazisinə girişini qadağan ediblər. Üstəlik, icazə alan zəvvarların sayı 25-dən 10-a indirilib. Hətta vaxtaşırı rahiblərə çatdırılan məhsulların köçürülməsi də qadağan edilib. Azərbaycanda avtomobillərin şüşələrinin örtüklərinin çəkilməsinə dair yeni qayda hazırlanacaq. Publika.az xəbər verir ki, bununla bağlı müvafiq sərəncamı Başnazir Əli Əsədov imzalayıb. Sənədə əsasən Daxili İşlər Nazirliyi, Ədliyyə Nazirliyi, Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyi, İqtisadiyyat Nazirliyi və icra prosesində müəyyən ediləcək digər aidiyyatı dövlət orqanları ilə razılaşdırmaqla layihəni 2 ay müddətində Nazirlər Kabinetinə təqdim etməlidir. Ədliyyə Nazirliyi, Daxili İşlər Nazirliyi, Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi, Bakı Nəqliyyat Agentliyi və icra prosesində müəyyən ediləcək digər aidiyyatı dövlət orqanları ilə razılaşdırmaqla Nazirlər Kabinetinin normativ hüquqi aktlarının yol hərəkəti haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə qanuna uyğunlaşdırılması ilə bağlı təkliflərini 2 ay müddətində Nazirlər Kabinetinə təqdim etməlidir. Razılaşdırma prosesinin iştirakçıları, əsas və birgə icraçılar bu sərəncamın icrası ilə bağlı norma yaratma vəzifələrindən irəli gələn məsələlər üzrə layihə və təkliflərin baxılması, hazırlanılması, razılaşdırılması, təqdim edilməsi və s. müvafiq tədbirlər görüb icra vəziyyəti tələb etdikdə məlumatları icra üçün ayrılmış müddətin birinci yarısına başa çatanadək Nazirlər Kabinetinə təqdim etməlidirlər. Mərkəzi icra hakimiyyəti orqanları 3 aydan gec olmayaraq qanunun tətbiqinin təmin edilməsi məqsədilə öz səlahiyyətləri daxilində norma yaratma vəzifələrindən irəli gələn tədbirlər görüb, normativ hüquqi aktlarını və ya təkliflərinin olmadığı barədə məlumatı Ədliyyə Nazirliyinə təqdim etməlidirlər və icra vəziyyəti tələb etdikdə Nazirlər Kabinetinə məlumat verməlidirlər. Ədliyyə Nazirliyi Mərkəzi İcra Hakimiyyəti orqanlarının normativ hüquqi aktlarının və normativ xarakterli aktlarının qanuna uyğunlaşdırılmasını təmin edib, bu barədə 4 ay müddətində Nazirlər Kabinetinə məlumat verməlidir. Bu sərəncamın icrası Nazirlər Kabineti aparatının Hüquq və Qanunvericilik şöbəsinə həvalə edilib. Sərəncam imzalandığı gündən qüvvəyə minir. Ötən gün ölkə mediasında gündəmə çevrilən xəbərlərdən biri də millət vəkili Ağalar Vəliyevin anasının məzarı üzərindən böyük bir çələngin oğurlanması faktı oldu və xəbər sosial şəbəkələrdə geniş müzakirə obyektinə çevrildi. Hadisəni gündəmə çevirən əsas məsələ isə adi çələngin qiymətinin 2500 manat təşkil etməsi idi. Olayla bağlı insanları düşündürən suallar isə təxminən belədir ki, görəsən 7 ay öncə dünyasını dəyişən deputatın anasının məzarı üzərinə indiyə qədər neçə min manatlıq gül dəstələri qoyulub. Ümumiyyətlə, müharibədən yeni çıxan veteran qazi və şəhidləri olan bir ölkədə belə israfçılığa nə lüzum var?
Mövzu ilə bağlı konkret nöqtəzi açıqlama verən AK Partiya sədri Tural Abbaslı bildirib ki, istər milli, istərsə də dini baxışlarımıza görə analar müqəddəsdir. Cənnət analarının ayaqları altındadır və onların yeri ən yüksəkdədir. Biz analara nə etsək də azdır. Bu müqəddəs varlıqlara diqqət və qayğı sona qədər olmalıdır. Ancaq dini baxıma görə də əgər ortada dünyasına dəyişən insana faydalı iş görmək niyyəti varsa, o zaman həmin pula bir yetimi doyuzdurmaq, hansısa tələbənin təhsil haqqına yardım etmək, az təminatlı ailəyə ərzaq dəstəyi göstərmək olar. Onların xeyir duası dünyasına dəyişən insan üçün də faydalıdır. Nəinki gül çələngləri. O çələnglər oğurlanmasa belə bir neçə günə solacaq. Tural Abbaslının sözlərinə görə şəxsi millət vəkili olması məsələsinin ictimai tərəfində müzakirə edilməsi ilə nəticələnib. Millət vəkilləri və vəzifəli şəxslər əslində bir nümunə olmalıdırlar. Bu baxımdan müzakirə olunan mövzu uğurlu nümunə deyil. Pandemiyadan əziyyət çəkən insanların olduğu bir vaxtda belə böyük bir məbləği gül çələngi almaq və israfçılıq etmək doğru sayılmır. Yəni bu adamın millət vəkili olması məsələlərini şəxsilikdən çıxararaq ictimai işə çevirir. İctimai qınaq isə çox olmalıdır ki, bəlkə bu cür düşüncə sahibləri doğru yola gələrlər. Partiya sədri deyir ki, 50 ailəyə həmin pulla yardım etmək olardı. 50 ailəni 4 nəfərdən hesablasaq, bu 200 insan edir. Bu qədər insanın 10 günlük də olsa yaşam və qayıqlarını asanlaşdırmaq olardı. Bəlkə də dünyasını dəyişən şəxs üçün o gülün oğurlanması daha faydalıdır. Çünki çələngi sataraq pula çevirəcək və özü üçün qida alacaq. Bu daha çox savaba yazılır, nəinki 250 manatlıq çələng.